Merkezin Yaygabul imtahanında keçidli imtahana ait sualdır. Deyir, Dağlıq Şirvan İqtisadi rayonunun sahəsi 6130 kvadrat kilometrdir. Əhalinin orta sıxlığı 53 nəfər kvadrat kilometrdir olduğunu bilərək əhalinin ümumi sayını hesablayın. Əhali sıxlığı düsturu belə idi ki, sıxlıq, yəni 53 bərabərdir. Əhalinin sayı bizdə yoxdur. Əhali yazıq elə. Əhali bölək sahəyə. Sahədə 6130 kilometr kvadrat eləyir. Bunu bir tane həll eləsək, həlli zamanı alınar ki, bunu qısaca ə götürək. Ə, yəni əhali bərabərdir. 53 vur 6130. Oradan da cavab variantı 324800. 90 alınacaq. Yəni burada doğru cavab B variantı olacaq.